Vətən ana olub əzəldən sənə. Ananın qeyrətin çəkənsən kasıb. Vətən torpağının hər qarışına zəfər bayrağını dikənsən kasıb. Vətən sənin Məkkən, sənin Quranın, şərtsiz yurdu üçün öndə duranın, elinə, yurduna əl qaldıranın anında üstünə çökənsən kasıb. Yoxdur nə vəzifən, şirkətin, bankın, kənddə traktorun, cəbhədə tankın, cəsarət yolunda söyləyim hankın, çoxunun qolunu bükənsən kasıb. Yoxdur xislətində mənəm-mənəmlik, bu iş doğrudan da bir ağlı kəmlik, sən üçün önəmlidir şəxsiyyət, mənlik, alisən, sən belə kökənsən, kasıb. Vətən ana olub əzəldən sənə, ananın qeyrətin çəkənsən, kasıb.